Bahçamız
bahçamız, ne güzeldi bahçamız. Bahçamız çok yeşengdi, her yanı gül çiçekti. Sevimlidir bahçamız, bizim küçük dünyamız. Bahçamız çok yeşengdi, her yanı gül çiçekti. Sevimlidir bahçamız, bizim küçük dünyamız. Bahçamız, bahçamız, ne yeşengdi bahçamız. Bahçamız, bahçamız, ne güzeldi bahçamız. Abşeron rayonu, Xırdalan şəhəri, sadə Azərbaycanlı ailəsi, Həyət evi. Abala, bir otursan, yediyin də bir canına sensin də. Qardaşın hanı? Ay Yusif, ay bala! Ay gəlin, bu Yusif haradadır? Səhər göz açılmamış bu uşağı hara göndərmişsən belə? Ay Cənnət xala, Yusifi qonşumuz Nərgiz xala çağırdı. Ora göndərmişəm köməyə. Sən heç adı əlində telefonu yerə qoyma. O bircə tikə uşaq, əlində də nadir köynək. İndi tərin suyun içində gələcək. Can mənəni sənə qurban. Abala, ay camahan, dərdi böyük deyil, səhər tezdən yeməyimizi, çörəyimizi gəlin qoymur ki, qoy şəkli çəkib, sonra əlimizi çörəyə uzadam. Ay, atasını oxşamış. Yəqin dədə kimi eləməzsən, çörək, gülü mənə verərsən. Yusif, nə gözəl güldü, onu kimə verəcəksən? Yusif, onu kimə verəcəksən? Yaman güldü axşamlar, nənəmə versəm, anam indi. Anama versəm, nənəm indiyəcək. Hələ bacımı demirəm. Ən yaxşısı budur atam baxcıya. Məlimə kimə desə, ona verəcək. Salam, məlimə. Salam, salam. Xoş gəlmişsən mənim balam. Nə olub, Yusif, yaman təlaşlısan. Yaman işə düşmüşsən. Nə işə düşmüşsən elə? Yaxşı, mənim gözəl balam. Uşaqlar, az öncə səhnəciyə tamaşa elədiniz və bildiniz ki, Yusifin problemi nədən ibarətdir? Nə yaxşı ki, Yusif, sən nə yaxşı ki, sənin bugünkü problemin bizə qəşək bir mövzu verdi. Bugün təsviri fəaliyyət dərsimizdə biz də sənə kömək eləyərəm, mən də sənə kömək eləyərəm, yol göstərərəm, zambaq rəsmini çəkərsən. Sən də zambaq rəsmini çəkəndən sonra götürərsən onun birini nənənə verərsən, birini anana verərsən, birini isə bacına verərsən. Uşaqlar, necə fikirdir? Amma sonra artıq sonda seçim özünə qalacaq. Görərsən gül kimə çatacaq. Yaxşı, keç əyləşməlim gözəl balam. İndi isə uşaqlar, ən əvvəl gəlin baxaq görək. Zambaqların daha necə rəngləri olur, haralarda bitir. Gəlin tanış olaq. Duyuruq. Zambaqların vətəni Hollandiyadır, amma Hollandiya deyil. Bildiniz, artıq ilk olaraq Misirdə yetişdirilib, daha sonra isə Türkiyədə gedib Hollandiyanın toxumları 16-cı əsrdə ora aparılıb. Cürbəcür, görürsünüz, təbiət ana nə gözəl gözəlliklər bəxş edir. Rənglərinə diqqət və fikir verir. Bizə lazım olacaq. Həm də təbabətlə istifadə olunur. Yarpaqlarından, kökündən, ətrindən. Görürsünüz uşaqlar, bəzi zambaqların, yarpaqların uzunluğu
Ancak... Baxa, daha sonra hansı farklı yarpağa rast gələcəyik? Bu Suzan bağlı uşaqlar. Victoria Suzan bağının yarpaqlarının forması fərqlidir. Baxın uşaqlar, bu Suzan bağının yarpağıdır. Görürsünüz, bu yarpaqlar o qədər böyük olur ki, hətta onun üzərində 70 kilograma dəyər əşya qoysaq, yarpaq suyun dibinə enməz. Xoşunuza gəldi uşaqlar? Bundan əlavə, sizə də onu bildirməliyəm ki, ümumi liderimiz Heydər Əliyevində ən çox sevdiyi gül zambaq gülü olub. Özdə bənövşəyi zambaq, bənövşəyi rəngdə olan zambaq gülü. Və Hollanda zambaqlar asosiasiyası, kral asosiasiyası xüsusi olaraq Heydər Əliyev fondu, Heydər Əliyev adına zambaq sortu yetişdirmişdir. Bu zambaqların rəngi qızılı və bənövşəyi rəngdədir. Bu sertifikatın nüsxəsi bizim prezidentimiz İlham Əliyevə təqdim olunmuşdur. Bu, istəyərdim ki, bu məlumatı da siz biləsiniz. Gəlin uşaqlar, dərs vəziyyətini alaq hamımız. Thank you.
qələmləri kənara qoyacağıq. Baxın. İndi isə ən çox sevdiyiniz bölmə, rənglərlə işləmə bölümünə keçirik. Onda nə edirik uşaqlar? Sehirli fırçalarınızı hazırlayırıq. Buyurun. Baxın, bura. Birinci bura diqqət yetirin uşaqlar. Baxın. Baxın görün necədir. Ürəyiniz necə istəyirsə o rənglərdən istifadə edərək. Sulu boyalardan. Buyurun. Baxın, burada bax, gör hansını seçirsiniz. Baxın, sarı. Yarpaqların rəngliyi, bala qurbağa da həmin yarpaqların üstünə
bom üstünde uzansın, güneşlensin. Buyurun. Başlayaq mənim qoçaq balalarım. Buyurun. Tavazökarlıq bildirir. Nərgiz gülü özünə hörməti bildirir. Qızıl gül sevgini tərənnüm edir. Amma əlinizdə tutduğumuz bu zambaqlar isə ölümsüzlük, sədaqət rəmzidir. İndi sual verdiniz. Hərbi geyim. Bu elə bir hərbi geyimdir. Hər bir əskər üçün onun geyimi çox müqəddəsdir. Və hər bir əskər hərbi xidmətə başlamamışdan əvvəl sədaqət adı içir. Vətənə sədaqət andı içir. Və
içərək vətənə, torpağa sədaqətini göstərən şəhidlərimiz var. Onlar son damla qanlarına qədər öz canını əsirgəmədən Azərbaycanın bütövlüyü uğrunda mübarizə aparmışdır. Az sonra görəcəyiniz görüntüləri ürəyinizə yazın, gözünüzə, yaddaşınıza hopdurun. Onlar bizim qəhrəmanlarımızdır. Bu günlərim sizin burada rahat oturmanıza, mənim burada sizə rahat-rahat bilik vermələrinizə səbəb həmin qəhrəmanlarımızdır. Buyurun uşaqlar, baxın onlara. Sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi. Ki ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun, vətən, vətən. Ürfan Vəlizadə. Burada. Elmidar Səfərov. Burada. Təbriz Musazadə. Burada. Rəvan Nurayev. Burada. Samir Qaçayev. Burada. Sarvan Mehrəliyev. Burada. Ravin Novruzov. Burada. Sərxan Bağırov. Burada. Elnur Əliyev. Burada. Seymur Qasımov. Burada. Biz şəhidləri. Biz şəhidləri. Yaşayın hamı. Vətəni göylərdən qola yazmalı. Afərin sizə uşaqlar. Bugün çiyinizə qoyulan bu şərəfli
Yolun yükün üstündən çox gözəl qalxdınız. Və Yusif balamız da problemini çox gözəl həll elədi, gördünüz? Mən heç də demədim ki, sən apar o gülü ora qoy. O özü çox gözəl bir nəticəyə gəldi. Gülü aparıb şəhidlərin əksi önünə qoydum. Və sizlərin də Yusif alqışlamanız gələcəkdə Azərbaycana layiqli övladlar olacağınızdan xəbər verir. Bunun üçün sizə təşəkkür edirəm. Gələn qonaqlarımıza da təşəkkür edirəm. Həmişə var olun. Həmişə vətənə layiqli övladlar olun. Afərin sizə uşaqlar.